Salam, axşamınız xeyir olsun əziz Gold Gym izləyicilər. Mən bu gün sizlərə kredit şərtlərimiz haqqında qısa məlumat vermək istəyirəm. Bildiyiniz kimi bizdə qızılların kreditlə satışı da mümkündür, amma bu sizin başa düşdüyünüz, bildiyiniz formada həyata keçirilmir. Bizdə kreditləşdirmə prosesi lombard krediti kimi olur. Yəni ilkin ödəniş ödəyirsiniz, biz qızılı lombardda kreditə sarırıq və kredit müddətinin sonuna qədər qızıl lombardda girov qalır. Yəni ödəyib qurtarırsınız, ondan sonra qızılı lombarddan götürürsünüz. Bu başda müştəriyə qızıl təhvil vermirik. Bizim sizin üçün yaratdığımız ən ideal variant, ən yaxşı təklif isə kreditləşdirmə prosesində ilkin ödənişi minimallaşdırmaqdan ibarətdir. Hansı ki, digər lombardlar, təşkilatlarla müqayisə eləsəz, ilkin ödəniş digər təşkilatlarda 25-30%, bizdə isə cəmi 15%, hətta bu ilkin ödənişi müəyyən qədər də aşağı salmaq mümkündür. Yəni bizim sizin üçün eləyəcəyimiz ilkin ödənişi minimallaşdırmaq ola bilər. Bunu da zaten eləmişik. Əgər bizim şərtlərimiz sizi qane eləyirsə, o zaman bizə zəng eləyə bilərsiniz və yaxud da WhatsApp-dan yaza bilərsiniz. Daha çox məhsullarla tanış olmaq istəyirsə, o zaman bizim WhatsApp satış qrupuna qoşula bilərsiniz. Qeyd edin ki, satış qrupumuzda qızıllar kredit şərtləri ilə bir yerdə paylaşılır. Allah hamımıza bərəkət versin, uğurlar.